Müəllimin səhəm olur. Sən söz anahtar mı? Yaxşı, çox. Müəllimin məktəbi gəlir, yoxlayır. Allah, Allah ömür versin. Məktəbi gəlir, yoxlayır. Allah ömür versin. Görün, müəllimin sözünü anahtar mı? Gəşəm. Müəllim sizə bədəni çörək verir. Sabah yox çörək. Yolu çörək almışsın. Müəllim hamı təşəkkür edir. Oxumağına. Sağ ol, sağ ol. Müəllimin sözünü anahtar mı? Müəllimlə gecəyim mən. Bir dəqiqə gecəyim. Bu idmançılar şəhidlərin qanını almaq üçün bu cür çalışırlar. Bu gün məşq edirlər, hazırlaşırlar. Təşəkkür edirəm. Bu gün onun üçün də bura toplaşmışıq. Mən müəllimə işi qiymət verirəm. Müəllimə bir də həkimə. Müəllimlə həkim, müəllim əbədəli çörək verir. Amma sabahsız adam yox, oxudur. Doktor da öyrünü dirildir. Bizlər çörək üçün yox, düşmənə qalib gəlmək üçün çalışırıq. Ha, bax, bax. Mənim nəvəm o da adam ermənin qabağında bir məni erməni ateş atır, biri Gəncədə. Özüm də hazırlaşmışam ki, ermənin qabağına çıxam. Bu vaxtında qısımı bir yetmişəm, birini də vətən qoluna qoymam yox. Belə çalışmaq lazım. Nəvəmin biri Gəncədəni bir o. Adam erməni qabağında, erməni hər gün ateş atır. Məcbur olmalısınız qardaş-qardaşa deməli. Bir-birləşin hürmətə olmalıdır. Çox sağ ol. Boy. Hamınız öpməlisiniz müəllimin, bir-biriniz öpməlisiniz. Düşmən görmüşsünüz başımızda. Bir-birinə cəmadədir. Cəbrani Sinanlar, Saratov. Yığışmışdır bura. Bir-bir şeydir mi? Sağ ol. Sağ ol. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Sağ ol. Siz kim gəlmişsiniz? Çox sağ ol. Mən bu yığıncağa təşəkkür edirəm. Bir belə şeydimiz var. Topamız alın. Vətən uğrundan alırsın. Təbrik edilmək lazım. Ha, vətən. Mən Ağdamdadır, nəvəm Ağdamdadır. Bu sağda Ağdamdadır. Dedi mən gəl, komandiri sözünə baxmasan, ona da mənim əbəm dəysin. Hər biri də Gəncədən. Bir gündə adam verir mənə ataşaq, deşirdi sütü. Hər gün deşirdi. Bana çiz gələcək, nəsə sütü. Olmalıdır. Hamın mehriban, bir-birini öpməlisin. Bir deyir. Sağ ol, sağ ol. Mən bunu da ataş da söyləyəm sizə. Sağ ol, Allah kəlir. Olmalıdır. Hamın gör. Mehriban, Allah'ın alan atar, böyle bir çaydır, çaydır tolmaz. Dinim, hadi ne sağ ol, baba teşekkür ederim, çok sağ ol, Allah kömür edin. Bunu size de onlar hak etmelidir ki, bəli, mənim övladım Azərbaycan dövlətimizin ərazi gövrüyü uğrunda canını fəda vermişlər. Bu işğalçılıq məqamında tarixdə onlar bu qara təbiyyə öz qanlarıyla şanlı tarix yazmışlar.